Geç. İşleyeceğiz. İşleyeceğiz. Bizim çette de bir dert var. Biz savaşsak taş olmasa savaşan var. Taş, taş olmasa gözüm ölür. Savaşan. Biz yetti çören nöbesine. Çören nöbesinde gördüğü adam. Deyran şuruhtu. Dayanıp la bir taraf nöbedi, bir taraf bir denelerdi, bir taraf da hanımlardı. Ben gördüm adam bize iyi. Çörek yetişmez. Demin İsmail gel bir tane de bir sert teşkil verin. Onlardan sonra? Biz geldik dayandık böyle hanımların yolunda. Bəli. Biri geldi dede de ben. Bu ne sert? Bizim de dalımızdan neze düzülüp ne? Sizin de dalınıza sert bağlıydı. Yok. Düzülüp ne dede? Bura bir denelerdi bir nefer geldi. Dedi bura bir denelerdi. Bura nöbeti. Bura arvatlardı. Bak bura harak. Dedim bura arvatlardan az şeyin nöbelerdi. Hop. Durduk ağam, orada dava düştü. Dava düştü. Dava düştü, anlılanlar. İsmail'i vurdular. Bir cefer de vardı bizim yanımızda. Onu da vurdular, beni de vurdular. Siz vuranmadınız. Beni de vurmuştular. Altay Bereş'si yerildi. Ben vuranmadım. Bizi vurdular, biz de Tehran'da taş aktarırız. Hadi bu taş, bu yüzden taş, bu yüzden taş. Edeme bu taş orada. Edeme, edeme taş. Tehran'da ey tövbe bir tane taş yok. Taş kapan. Bizde taş olmasa savaş. Savaş olmaz. Ben ile taşı aktarırsam bizi vurdular. Bizim bu zefer taşı kapanmadı. Vuranmadı, yazdık evi orada sert eledi, bağrı çatladı. Taş tapanmayıp bağrı çatladı. Taş tapanmadı, bağrı çatladı, elə həyləsini öldürdü. Biz bunu götürdük, gəldik kəndə, kətdə bunun quyuladı, təziyyəsi, üzülü filanı zadı. Dubara qayıtdı Tehran'a. İndi gedirsiniz Tehran'a. Tehran'a, orada bizim kətdəndə bir hapeyman var, Tehran'a müstəqim. İldə bir seri. Kətdən həm bəli. Aa, Firutqahdan mən dedim belə olmaz. Özümünə bir saç taş. Aha. Dedim Tehran abi sən ölməsə taş aparmasam qallab orda. Bəli. Bir saç taş. Bəli. Belə oradan keçəndə polis dedi, Ərzahmacın bu taş nədir? Dedim, ay taş. Daha vapemiyə qoymazlar ki, taş. Dedim, ay bu daşdır da, ha? Bəli. Dedi, taş olmaz. Dedim, ay necə olmaz? Necə taş olmaz? Hop hop. Necə baş olmaz? Hop nə dedilər? Dedi, daşı neylisən? Tehran'da daş yoxdur. Dedim, ben Tehran'da daş olsaydı bizim səfər səhdəliyi bölərdi. Hə, daha bağırsa. Bağırı çatlardı. Bəli, bəli. Xulası ağam, yarım saat apeyman qaldı yadında. Qoyma fikir. Xələban özü gəldi. Deyə, bu daşdan vazgeç. Mən Tehran'da sənə bir taş, bir saç taş verim. Düzdüydü o, orada taş neynirdin, orada tükərdin, verərdin. Hə, necə neynirdin? Hə. Hə, mənim hapeymada yerdən də əğim üzülmüşdü, göydən də. Bəh, hapeymanın içində bir davat şeydi, onda neynərdin? Onda taşsız sən. Bulaza getmədi, piyada getdi, bir maşında taş apardı özüm. Çox tövbəyədi, necə səhvədi? Gələni vurdular, Tehran'da gələni vurdum. Yaxsın, ağa nəyindir? Gələni vurdular. Nəyindir, nəyə gəlmirsən döktürə? Şimdi nəyindir? Səni. Mənim nəyindir? Döktürəcəl misən abi? Bunlar bimar olmaz, bunlar böyüyəndə bimar olmaz, uşaqlıqda bimar olmaz. Uşaqlıqda bizim... Bunlar ta senin efendi, biri kalsınlar da kalanlar. Ta senin efendi kaldılar kaldılar, kalmadılar ki. Kalmadılar öldü. Pensi de kurtardılar, kurtuldular. Elhamdülillah. Pensi şaştılar o tarafa, ta sen de istesen gidenler. Maşallah, maşallah. Bunu gözleceksin, sen de istesen de kurtulmurdu. Ahali yürüştü kurtardı. Maşallah, maşallah. Ağzına vurdular. Maşallah, maşallah. Allah tolu ömür versin. Benim uşağım da hoştu. Uşağım da hoştu. Zil pensi değil, zil pensi. 40 günlük. Öyle, öyle. Öyle he. 40 günlük değil. 40 günlüktü. Körp uşaqdı. Aha, nozatdı. Ben nozada bakmadan. Baktır, hem de bunun ne kalmış emerinde. Ne demek, bimardı, bəslər el yaptı. Cehati görüm, ah, elimden cazıdı. Cehati görüm, ah, elimden cazıdı. Cehati görüm, ah, elimden cazıdı. Baba, bu tahta tahta yer. Vay uşaq, vay uşaq! Vay uşaq! Vay uşaq! Pas ver, pas ver. Tekne verin, pas. Muvaffaqiyyət kar etim. Ya Allah, ya Allah, ya Allah. Suzəni top döyür, çoxdur, şüddü sən. Şahdı, ya Şahdı. Bəs şikval top. Maşallah, maşallah. Valla da bu maşallah ne rədd olub, o hüssünlədi. Buyur, çörpü şahı deyil. Yəni, çörpədim. Maşallah. Bunu götürün bu oğradan, hə? Onu hardan götürün, onu liftiri açısınır. Götürün, bunun məxsus hambalı var. Hambal, hə, hambal! Hambala bak, elə bir təbbət keçsidir. Fəladı təbbətin keçilən oş. Gəl görürüm. Bunu götürəcəksiniz. Götürəcəksiniz. Amandı, hamı yatır.
Bunun əli yerisi yoxdur. Bəli. Götürməyə çəkildi. Bunun bir dənə qırpı var. Onu da mən götürəndə qırıldı qaldı əlimdə. Bunu ehmaldan götürün atılırım. Çəkiyorum, çəkiyorum. Bunun neyi? Məşəsmalı. Gəlin yapışın bunu götürməyə olmaz. Götürür, həm mə? Neysan yüküdür bu. Oho. Ay ola maşallah, maşallah, maşallah. Ötürəm bizə. Maşallah, saxlayın. Bu maşallah değil. Doğru. Adamı böyle səhvir. Yapışıyorum o tarafta. Yapış. Olanca yapışıyorum. Bunu lastikliyi beləmin. Ha, işe çıxardığından lastik cevap verməz. Bunu izuqam eləyin. Üç dört dəfə tuğla at ora. Bir, iki, üç. Ah, maşallah. Uşaq dəri, eləmiz iman kisəsidir. Maşallah. Bunu taxtın üstündə tənzim eləcəyirəm. Dürəqə, şah dürəqə, ədə dürəqə, qalxanmış tosbağa kimidir. Ha, maşallah. Bu uşaqdır, neçə günlüqdür bu? Hə? Neçə aylıqdır? Ələ, nə aylığım, 40 günlüqdür. 40 günlük? A, sibili var axmıdır. Bunun sibilləri şiiridir, töküləcək əvvəldən çıxar. Şiiri sibillər vurmayın, ha, belə əyri çıxar. Doğrudan bu adam balasıdır. Yo, mal balasıdır ben hemen. Ben adam okuyamır ha. Yo, böyle bir şey. Çok yekep her bir şey. Yani bunu yaktık, bunu bakarsın. Ay bu lazım. Yat, yat görüm. Uzan. Uzan. Sağla göre bir nefer istir bizim tahtimizi muayene edin. Sen şu an. Atsa çeşe tarafı. Ay çeşmem olmaz. Ve doğrudan yazın. Yax, nədir bunun? Bu nənə sütü, sən ya quru süt? Yox, nənəsinin sütü qətdir. Hətmən qəbzin pərdaxt eləmiyirsiniz. Bizdə nə qəbzin, sudur. Biz nə mənə qəbz pərdaxt eləmirik ki, toş. Yax, nədir bunun? Qardaş, ağay döktür. Əvvəla bu ki, bu nənəsi süsülükdür, buna hamil olanda mandan tikəyibdir. Bəli, bəli, bəli. Bir də bu ki, bəli, bəli. Getdik bir xariciyə, orada Jennifer Lopez'i gördük, ondan da bir dişəyir. Bəli, bəli, bəli. Bura Jennifer'dir, bura maldır, bura mənə oxuşur. Yaşa. Çıxışlar da elə bir zincirir. Nə idi bunu? Valla bu fəqət vurududur, xurucusu yoxdur. Fəqət yeyir? Yeyir, yediyi də qalır içində. Başım madərzadıdır bu cür. Yox, bu elə bir şünlüdür. Şünlü? Təxtdən düşdü, şüşəmizin üstü. Xoğ. Şüşəmunun burdan bu yansağın kəsdi. Xoğ. Bunu götürü yapardıq kətdə, İynəvran Cəfər. Hə, o Cəfər, Cəfərim Cəfər. Hə. Cəfər dedi bunu, tez yələ, mən bəxiyyəliyəm. Xoğ, xoğ, xoğ. İynə sapı qoydu, bunu bəxiyyələsin. Ağa, qədimdən deyəndə söz sözü gətirər, arşın bezi. Bəli. Bu elə bəxiyyəliyə, bəxiyyəliyə, başı qarışdı, danışıqa bir də gördüm, əbə, o, pütöv tükür qoydu. Gecəyə alın. Ədəbə, bunu sən pütöv gildin ağlamının şırığı qalmadı. Bəli, xoğ. Dədə, ədə, başım qarışdı, özü qalar, bitər. Nə özü qalar, bitər, bir də gördüm, pütöv kələm kimi pütöv bitir. Döhtürəzini apardı. Çox döhtür apardı. Əşlər döhtürə dedi, gələ şirinliyə. Neyə? Dedi, belə şirinlikdən cırıldı da. Qarpız deyil. Elə qarpız kimi bir şeydir bu da. Ağlayıb eləməz. Bu ağlayanda xanəndə kimi oxuyur. Oxuyur? Hə, ağlayıb. Bunu bir vır. Xanə. Xanə. Bu vır. Yəməmişəm. Al kimidir, maşallah bana. Zərbiyyə şoxdur da, zərbiyyə idxar. Fəqət ağlar, gülməz? Heç gülməz, gülməsi yoxdur ya. Külən yeri xərab olur bunun. Külən yeri xərab, bəyə güldü yani. Gülməz, ədə gülməzdir, həm də? Ağa, istəmir, uşaq bunun istəmir gülədə. Ədə bu gülsə təxsınardın, həm də? Ay, mətələm. Yenə də gülənmi. Ay, mətələm. Yani, gülcünə, həh, həh. Külə ağlıya, sən bunu döşüyəcəksən də. Ah, ay möhtələr, bir dəqiqə bir dayan. Ağa, indiyəcən sən buna arıq vırdırmısınız? Nə? Arıq. Arıq nədir? Arıq da. Cəhətmisiniz bunu? Cəhərməqə arıq deyirsiniz. Biz arıq adama arıq deyərik. Ağa, bir dəqiqə diqqət edin. Aram-aram bunun həssas yerindən vuracaqsan. Nə eləyəcəm? Həssas yerindən aram-aram vuracaqsan bunu. Bunun həssas yeri buradır, öyə bir şey. Baradır. Bunun həssas yeri buradır. Bax, bura mədəsinin dalıdır. Orada mədə yoxdur, bunun mədəsi buradır.
Lözün mədəsi burdadır, qəlbi də burda çalar. Ağa, əyə mən döyüdürəm, mən deyirəm mədəsi burdadır baba, burda. Əm onun dədəsi, mənəm bunu, mən montaj vurmuşam. Mən deyirəm burdadır. Bu qədim suluqçulara, tay dalimatordur. Ağa, aram, sən vur burdan qoy gəlsin. Eləmək, bir dənə bundan numunə vurmuşam. Yaxçı olsan onu toğlayıdan buha yetirəcəyəm. Ağa, xoşdur, qoy cürcəsə, aram, vur burdan qoy cürcəsə. Hələ, gəl. Belə olmaz, gördüm mən. Qoy cürcə, qardaş. Öldürdü. Macirət ədəbə buradan gərdar. Müşkül o idi ha, 4 saat idi o madar. Baba, bir dənə gələr, bak uşağa gönlək rahatdır. Sağ ol. Maşallah. Bir dənə gələr, zeynidir. Bunu evləndirəcəyəm, bunu evləndirəcəyəm. Bizim elə kətdə uşaq gördüm, bir cıqqılı böyüdü, iməhlədi, bunu evləndirdi, sırtırmasın. Qədimdən deyərlər, tez evlənən tez bədbəxtdir, belə tez ev olar. Qardaş, sən bunun toyuna bir xanəndə axtarırıq. Birini oxu, səsin yaxşı olsa sənə aparacaq. Gəl bizdə gələk. Mən oxuyarım, fəqət mən hər kimin toyunda oxumuşam, iki ay sonra boşalıblar. Sağ ol. Biz getdik qardaş, qada alın, biz getdik. Get. Muzik bay, Besat Zərinə Qafi. Miksi bay, Sərb bay, Zırpi bay, Dəsqahinə bay. Gecələri rəyamdasan, biraz sonra yanımdasan Hansı düzdü, hansı yalan Ölürəm sənin üçün, yanıram sənin üçün Kim deyir ki yanımdasan, yalan deyir yanımdasan Hamısı düzdü, hamısı yalan Deyirəm sənin üçün, yorulmuşum sənin sanatla. Üçün ah. Təşəkkür edirəm, amma şübhansam bir orada bir yetişim olacaq. Mən mərzlərə baxım. Bir baxca. Xub, əzizlər,
Səhəriniz xeyir olsun. Bala-bala yetişirik. Bu başdan başladık, yetişirik o başdana. İncihan səhneyi yektayı hünərməndiyi maz. Hər kəsi nəğməyi xud xanəd o az səhne rəvəd. Xurraman nəğmə ki, mərdum besifarənd bəyad. Biz sizin məhsərinizdən qanunu döndür. Həməşə xoş olasınız.